Vlogumu izleyen herkesi salamlayıram. Bugün axır ki qərar verdim mətbəx turu çəkməyə. Yenə də bu gözəl günümdən başlayıram. Gördüyünüz kimi heç bir dəyişiklik yoxdur. Necə almışam elə də durur. Hətta gündən günə belə böyüyür. Yarpaqları enlənir, genişlənir. Belə. İstəyirəm bugün mətbəx turu çəkim. Əvvəlcə belə bütöv göstərmək istəyirəm mətbəximi. Çünki çox yazanlar olur. Həddindən artıq yazan çoxdur. Yəni mətbəx turu çəkin, ev turu çəkin. Ev turu hələlik çəkmirəm. Onun da bir vaxtı gələr inşallah çəkərəm. Mətbəxim belədir. Mətbəxim Angstrem firmasındır. Belə bir kampaniya var Varunevdə. 1991-ci ildə yaradılıbdır. Bu Angstrem Varunevindir. Yəni öz şəhərimizin ekonomikasını deyək biraz da poddirjat edirdik yətəri. Nəysə, siz başa düşdünüz. Belə çox bəyənirəm Angstrem'in mebellərini. Bu evdən əvvəlki evimizin də demək olar 90% mebeli Angstrem'dən idi. Sadəcə rəngləri başqa cürüydü. Bu evdə də yataq otaqlarımız Angstrem'di. Bir çox mebellərimiz Angstrem'dəndir. Kuxnam belə, mətbəxim belə görsənir. Böyük bir pəncərə var. Evi tikəndə bu pəncərəni belə böyük qoymağımızın səbəbi bəlkə nə vaxtsa mətbəxi bu tərəfdən elə bil ki, bağlayardıq. Yəni, istəsək bağlaya bilək deyib, belə bir pəncərə qoyduq. Yəni, biz nə vaxt istəsək bu ortanı bağlaya bilərik. Yəqin ki, bağlamarıq da. Videoda çox böyük görsənmir, amma mətbəxim çox böyükdür. Mətbəx bizlən belə birləşir yemək otağı. Bu tərəfdə əvvəlki vloglarımda çəkirdim. Teras, balkona çıxış var. Tam mətbəxin qabağında isə belə yemək stolumuz durur, yemək masası durur. Sol tərəf isə oturmaq, istirahət yeridir. Divan, kreslo, televizordur. Əvvəlcə belə çəkirəm, sonra yaxından bir-bir çəkməyə fikirləşirəm hər şeyi. Belə bir listurlar aldıq. Elə seçdik ki, birinci mərtəbədə açıq yerlər, qonaq otağı, mətbəx, yemək masasının üstündə hamısı eyni olsun, amma fərqli görünüşdə olsun. Mən belə xoşladım, yemək masasının üstündə belə düz bucaq şəkilli, divan kreslonun üstə yumru, mətbəx tərəfdə isə belə 3 dənə tək-tək. Stolunun üstündə belə bir süni gül var. Qızımın hədiyəsidir, çox bəyənirəm. İnstagramdan sifariş edib almışdı mənə. Dağıstandan göndərmişdilər belə. Bu tərəfdə 2 dənə fikus var. Hələlik kondisionerin aşağısındadır. İndi yəqin ki, kondisioner işləyəndə mən onları buradan götürüb başqa bir yerə qoyaram. Burada süpürgəm durur və keçirən mətbəxdə nə harda yerləşir az-az çəkməyə. İlk öncə başlamaq istəyirəm Ostrovdan. Ada deyilir, Azərbaycanca, yəni bilirsiniz yəqin. 90'ın bir onadı, eni uzunu. Bu tərəfində iki dənə belə polu barını, yəni yarım barını stullar var, biraz hündür. Stulların da materialları çox yaxşıdır. Nəmli əysindən silirsəm, tərtəmiz olur. Görün, nə qədər vaxtı yaşayırıq, çox rahat təmizlənir. Yəni, dediyim kimi, mən alanda bir şeyin təmizlənməsini İlk öncə maraqlanıram, necə təmizləmək olar. Bu ada çox əlverişlidir. Bütün videolarımda da görürsünüz, mən burada hər şey hazırlayıram. Bizim mebelin üstü belə iskustinli kamin, süni kamin olduğuna görə mən istəyirəm qoruyum, heç nə olmasın, həm də rəngi ağdır. Ona görə bu adanın üstə belə bir yoğun klyonka alıb kəstirmişik. Qoruyucu demək olar. Çünki bütün işlərimi bunun üstündə görürəm. Çox əlverişlidir. Yəni, mətbəx stolunun yerinə biz bunu qoymuşuq. Bu tərəfində isə 2 dənə belə şkafdır. Burada mən əl çəkən, sok çıxardan belə texnika alətlərimi saxlayıram. Bu da sıfıçqaları, yəni əl tutan açanlarını da belə uzun istədim, mən özüm istədim ki, təmiz dəsmalları qoymağa, yəni görünməsin o tərəfdən baxanda, həm də əlimin altında olsun, rahat olsun.
Burada məndə nə var? Belə tərəzi var, blender, sitrusluğu sok çıxardan, o birisi tərəzədə, yəni eyni ət çəkən, xəmir yoğuran mikserim çox istifadə edirəm. Bir de tosterim, yəni belə əşyalarım durur. Çox rahatdır, əlverişlidir. Məncə mətbəxtdə olması gərəkən bir stolun yerinə qoyulası bir mebeldir deyim. Belə. Mətbəximdə ağ və qara rənglərdən gördüyünüz kimi istifadə olunubdur. Ən əsası mən hansısa bir texnikanı nəyisə alanda birinci baxdığım düzü keyfiyyət o başqa, bir de təmizlənməsi mənə görə çox önəmlidir. Tez təmizə çıxır mı? Evdə çoxluq demək olar hər gün işlənir. Tam belə qonşulan aralıqda böyük pəncərənin qabağında moyka, qab yuyan yerləşdirilibdir. Bunu da internetdən almışam. Həm belə olur. Belə o tərəf bu tərəfə də bunu eləmək olur. Çox işlətməyə çox belə nə tədim yöndəmlidir. Bir de mən bu moykanın yanında sevmirəm artıq əşyaların qoyulmağını. Bu isə dozator deyilir. Bunu açıb içərisində qab yuyan dərmanı boşaldıram. Üstündən belə basanda isə həmin o dərman tökülür. Artıq heç nə qoymağı bayaq da dedim, yəni xoşlanmıram. Bunu da bir mağazada sizlere göstermiştim, satılır. Mən belə moykanın bir yerdə almışam. Belə bir yuyandan sonra qabları qoymaq olur. Gördüyünüz ki, mən qab yuyan maşının üçün şotkadır. Belə stol silən dəsmal. Belə. Bu pəncərənin tam ortasındadır. Sağ tərəfində qab yuyan maşını yerləşdirmişik. Sol tərəfində isə gündəlik işlədən qablardır. Belə. Biz de burada pəncərə olduğuna görə yuxarıda yerləşdirə bilmədik. Belə aşağıda oldu. Belə çox rahatdır mənə işlətməyim. Qab yuyan maşından çıxardıb sol tərəfə bura yerləşdirmək. Tam ortada isə belə qab yuyan maşının dərmanları, stol silən dəsmallar, bu sim qab sürtən belə. Aşağıda isə zibil tökmək üçün vedrə və zibil torbalarım. Burada saxlayıram, rahat olur. Bu sağ tərəfi mətbəximin bundan ibarətdir. Bu hissəsi. Süpürgəm isə həmişə burada durur. Əlimin altında tez bazar tökülən olanda polumuz gördüyünüz kimi açıq rəngdir, kafeldir, isti poldur. Həftədə bir dəfə Domestos'dan duru paltar yan sabununun durusundan yuram. Her gündə isə dəsmal çəkirəm her gündə. Bu süpürgə isə mənə demək olar həmişə lazım gəlir əlimin altında. Ona görə burada durur bu. Çox necə deyim, görünüşdə de heç belə pis görünmür, içərisi de görünmür. Belə. Burada da çay, kofe üçün fincanlarım var. Yuxarıya əlim çatmır, çox hündürdü. Ona görə oraya elə hər dəfə götürəsi şeylər qoymuram. Lazım olmayanları qoyuram. Burada da belə boşqablar. Bu tərəfdə isə belə. Bunlar mənim cehizliyimdir. Bu su sok içmək üçün labor. Bu qablarımı da videolarımda görürsünüz. İstifadə edirəm videolar çəkəndə. Burada da yuxarıda heç nə yoxdur. Çünki oraya əlim çatmır. Yuxarıda mürəbbə qabları, konfet qabları belə yığmışam. Burada da gündəlik işlədən qazanlarım var. Nəyim varsa hamısını işlədirəm. Yəni belə saxlamaq kimi bir yoxdur məndə. Bir de kofe bişirmək üçün turkalarımı bura qoymuşam. Bu şkafta isə sizlə bir yerdə almışdım belə çörək üçün. Bu mənim ölçülərimdir. Birindən su, birindən un, ac xəmirəmi
Un ve su yedirdirem haftada bir defa. Hele aç hamrem emine gelmeyipti. Burada böyle ayna kablarım var. Bu tarafta bile padnoslar var. Böyle fırlanan böyle daskalarım var. Aşağıda ise mantı kazanım var. Bir de çörek pişirmek için alan kazanım var. Arka tarafta da var yani biraz plastmastan kablar. Böyle. Mebelin aralarında böyle bir kafil almışım. Yani sipariş eləyəndə de dediler çətindir təmiz saxlamaq. Məncə kafelin ne çətinliği ola bilər ki, yudun təmiz olur. Hələlik bir narazılığım yoxdur. Gördüyünüz kimi mən stolu kukla mebelin üstünde çok eşya sevmirəm. Yani demek olar ki çok azdır, hiç ne yoxdur belki de size göre burada. Elə bir dənə daska naburudur, bir de burada yağlar var. Zeytun yağı, semiçka yağı, bir de alma sirkəsi ilə üzüm sirkəsi. Bunları mən tez-tez istifadə edirəm əlimin altında. Həm də biraz gözəllik qatsın deyə qoymuşam. Sol tərəfdə qaz peçimdir. Və belə. Burada qaşıq vilkalarım var. Böyle. İkincisinde ise böyle hırdavat mətbəxtdə işlettiğim lazım olan böyle hırdavatlar var. Ne kadar düzeltsem de, ne kadar səliqəli olmağını istesem de alınmır çünkü bunlarla. Aşağıda da böyle leğenlerim. Tam gazın altında ise burada tavalarım var. Bir de bu tava kapakları koymak için böyle bir demirden böyle bir alet var. Çok rahattı. Çok elverişli bir aletti. Aşağıda ise böyle şireli kazanlar koymuşum. Biraz da gaz peçimden danışın. Hemşe istedim büyük mətbəxim olsun. Büyük gaz peçim olsun. 90 santimetrdir eni. Eni deyəndə beləsinə 90 santimetr. 5 gözlüdür. Təmizlənməsi çox rahatdır. Bu Simek firmasıdır. İşlədənlər yəqin ki bilirlər. Çox rahat təmizlənir. Düzdür. Bunları mən diş fırçasından buralarını təmizləyirəm. Yenə də mənə görə çox rahatdır. Yuxarıda bilmirəm Azərbaycanca ne deyilir? Vitişka hava çıxardan. O da elə 90 santimetrdir. Biz yoldaşımla seçib gücü ən çox olanı almışıq. Gördüyünüz kimi bizim mətbəx açıqdır, qapağı yoxdur, qapısı yoxdur. Çünki o tərəf yemək yiyən zonanın oturma zonası aralarında heç nə yoxdur. Hər yer açıqdır. Ona görə havanı yaxşı çəksin deyə. Çox da razıyam. Çox qəşəng də havanı çəkir. Pritəmdən həddindən artıq razıyam. Yaxşı ki də almışam. Belə. Keçirəm bu tərəfə. Burada da bakanlar var. Burada en yuxarı bu vazaları koymuşam. Çünki onlar mənə elə hər dəfə lazım olur. Bir de benim, bilmirəm, görürsünüz vloglarımda, benim qonaq için hiçbir neyim saxlayan bir qab-qacağım olmur. Ben her şeyi uşaqlarım için istifadə edirəm, özümüz için. Yani qonaq için ben hiç ne alıp koymuram. Neyim var, hamısını istifadə edirəm. Çünkü benim en aziz qonaqlarım uşaqlarımdır. Burada da bile aynadan, şişeden olan qablardır. Bunlar hamısı çok elverişlidir. Balaca sous dökmek için de. Bu şkafta da konteynerler saxlayıram. Çok istifadə edirəm. Yani yəqin ki hamı da elədi. Plastmas, ne bileyim keramikten aşağı arka tarafta var bir şey alıram belə başkalarından bir dəfəlik konteynerler çok lazım olur. Yan tarafımda ise belə boş qablar var. Bunları süfrəyə ortaya koyuram ben nəsə. Salat, ne bileyim yemekler belə. Burada bir tane böyle bir dar şkaf var.
Orada da mənim daskalarım var. Burada daskalar koyuram. Mebeli yığdıranda dediler ki, ölçüleri düz getirə bilmirik. Ona göre böyle bir dar şkaf olacaktı. Mən dedim, biraz da yaxşı, orada tahta daskaları koyuram. Mətbəximin sol tərəfini belə bir panel deyirlər. Belə bir sol tərəfdəki şkaflar xaladelnikdir, marazelnikdir. Burada sobadır, mikrodalgadır. Yuxarıdakı şkafta burada şamlarım var, iynə, sap. Burada da mətbəxtə işlədən dəsmallar Burada da rəngli-rəngli şamlarım var. Belə qaba yığmışam, yoxsa əriyib əyilirlər. İstidən əyilirlər. Evimiz çox istidir. Bu şkafımın ortasındakını sizə göstərmişdim. Ən axırda un qabını almışdım. Burada da belədir, bir polkası belədir. Yuxarıda çaylardır, belə qablardadır. Ona görə görmürük deyib hamısının altına belə yazıb yapışdırmışam. Yaşıl çay, qara çay, arxa tərəfdə kofi. Bu isə ləbləblərdir. Ləbləbini alanda mən yuyuram, quruduram, sobada qovurub belə konteynerlərə yığıram. Götürüb yeməyə rahat olur. Konfeti də ən yuxarı qoymuşuq, çünki evdə uşaq var. Uşağın da yeməyi o qədər lazım deyil, çox konfet. Aşağıdakı polkada da belə paket çaylar, ədviyatlarımı yığmışam. Bankaları Azamdan almışam demişdim. Bu mərtəbəlinin də bir ustamız, tanışımız var. Tanış ustamız var, ona düzəltdirmişik. Burada isə belə hər gündəlik işlədən salfet, diş çöpü, duz istiot. Belə. Geçirəm aşağıdakı şkafa. Burada da keks pişirmək üçün qablarım, formalar. Bu aşağıdakını Azərbaycandan getmişəm. Burada tapılmır. Paxlava üçündür. Belə. Çoxlarını internetdən sifariş edib alıram. Burada tapanları da buradan alıram. Lab aşağıda da mənim mətbəxtə işlətdiyim bütün belə xırdavatlar. Belə konteynerlər almışam. Çox rahat, belə əlverişlidir. Bir-birinə qarışmır. Belə şəkər bura yazanlarım var. Əvvəllər uşaqlar xırda vaxtı xırdavat çox alırdım. Belə bunların bəlkə bir 15 il ömürləri var, yaşları var. Çox, lap çoxdan aldıqlardı bunlar. Peçenyalar üçün. Cürbəcür razmerlərdə deyək də, ölçülərdədir. Uşaqlar balaca onda çox həvəsli idim belə şeylərə. Uşaqlara maraqlı olsun deyə. Bu krem paketidir. İnternetdən alırıq, çoxlu alırıq. Bunlar da prişepka denir. Paketlər, yarımçıq qalan paketlərin ağzını bağlayırıq bundan. Belə, bu şkafım da belədir. Burada paketlər. Belə qatlayıb yığıram. Mən mağazindən gələn belə torbaları hamısını belə qatlayıb yığıram. Yəni mənə görə ən əsas şey səliqəlikdir. Təmizlik, səliqəlik məndən ötürü ən birinci növbədir. Hətta gülürəm, uşaqlara deyirəm, mənim türklər demişkən göbək adım səliqədir. Belə mətbəximlə sizi tanış elədim. Çox yazırdınız. Ən yuxarıdakı oradakı şkaflara heç nə qoymamışam. Çünki heç əlim çatmır. Yəni, qoyası da bir şey yoxdur. Belə. Bəyəndiniz mi, bəyənmədiniz mi bilmirəm. Rəylərinizi gözləyirəm vlogumun altından. Daha nə qaldı bilmirəm, nədən danışım. Əgər nəsə demədimsə, sizə nəsə maraqlıdırsa, rəy bölümündə yazın, cavab verəcəyəm hamıya. Ağ rəngi, hə, bir soruşmuşlar, ağ rəngi necədir dəzgahlar? Mənim əvvəl yaşadığımız bir 12 il yaşadığımız evdə tünd rənglər idi. Kareçnevi rənglər idi, belə tündüydülər. Mənim uşa gözüm o qədər yorulmuşdu, elə bil bezmişdim mən tünd rəngdən. Ona görə bu evdə hər şeyi açıq rənglərdə, açıq tonlarda istədim. Bu jalüzi də soruşmuşdular. Bu ağ deyil, bu boz rəngdir. Biz heç onu bağlamırıq.
Dere'de kalır. Yani o tərəfdə də qonşularımız yaşayır. Yani dəzgahın da belə ağ olmağı, deyirəm bu iskustrinli kamindir, yani süni kamindir. Elə hər hansı xarab olmur, amma mən yenə də qoruyuram. Hətta mən kəsən bir iş olanda, yani nəyisə kəsmək, doğramaq işləri hamısını adanın üstündə edirəm, ostrovun üstündə, çünki orada qoruyucu kulyonkam var. Belə. Çox yoğundur, belə görünməyinə baxmayın. Çox yoğun, qalın kulyonkadır. Belə. Yəni ağ rənglərdən mən razıyam. Təmiz də saxlayırıq, nə bilim. Belə, əgər nəsə demədimsə, yadımdan çıxdısa, birinci dəfədir mən belə bir mətbəx turu, yəni nəsə bir belə çəkirəm ətraflı. Az da olsa içində həyəcan var, heç bilmirəm nəyi dedim, nəyi demədim. Əgər sizə nəsə maraqlıdırsa, nəyisə mən deməmişəmsə, soruşa bilərsiniz. Rəy bölümündə cavab verməyə çalışaram. Belə, mənim də mətbəxim belədir.